Nasılsınız? Aferin. Oyunumuzun adı her dersten bir sualdır. Ela de. Aferin. İki komandamız var. Komandanın adı ne? Anevşa. Sizin komandanızın adı Gözelgül. Maşallah. Cettik. Her derste bir sual vereceğim. Dersi siz seçeceksiniz. Hansı dersi isterseniz o dersten size sual vereceğim. Birinci sual 1 bal verecek. İkinci sual 10 bal. Üçüncü sual 100 bal. Böyle arta arta gelecek. İlk sual biraz asan olacak. Növbəti suallar yavaş yavaş atınlaşacak. Yaxşı. Aferin. Sert cevap verenin halından bir xal kazacağım. Yaxşı. Aferin. Önce Bənövşə komandası. Seçin. Azərbaycan dili. Yaxşı. Azərbaycan dilindən sual səslənir. Hazır olun. Bitişik yazılan mürəkkəb söz deyil. Məlik Məhməd. Məlik Məhməd. Aferin. Bir xal. Öz xalınızı yazın bura. Bir xal yazın. Sağ tərəfdə yazın. Sağ tərəfdə bir yaz. Sağ tərəfdə bir yazın. Aha. Siz hansı fəndir? İngilizdir. Orta qərar verin də. Hansı olsun? Riyaziyyat İngilizdir. Xalq cavab verir. Riyaziyyat İngilizdir. Üç dəfə var. İngilizdir istəyirlər. Yaxşı, İngilizdir istəyirlər. Hazırlaşın. Sual geldi, olsun. Olsun. Kitaba ne deyirlər? Book. Book. Aferin. Siz de bir xal yazın. Yeniden gəlirik Bənövşə komandasına. Fəndi seçin. Hansı sualı seçirsiniz? Hansını? Riyaziyyatı. Riyaziyyatı. Dinleyin, onda məsələ gəlir. Hər bağlamada 8 dənə oyuncaq var. 6 bağlamanın içində neçə oyuncaq olacaq? 48. Aferin. 10 xal yazın özü üçün. Seçin. Gözəlgül komandası. Hansı fənd? Riyaziyyat. Siz də riyaziyyat istəyirsiniz. Yaxşı. Yaz Nərmin otur. Ayxanın 25 qələmi var. Səlimənin qələmi Ayxanın qələmindən 10 dənə çoxdur. Səlimənin neçə qələmi var? 35. 10 xal yazıda. Növbəti sual sizə gəlir. Hansı ixtisas, hansı fən? Hansı dərs? Həyat bilgisi. Aha, olsun həyat bilgisi. Həyat bilgisindən. Yanğın zamanı hansı nömrəyə zəng etmək lazımdır? 101. Aferin. 100 xal yazın. Maladəs. 101. Keçdik. Qızılgül komandası. Hansı fərd? Azərbaycan dili. Olsun Azərbaycan dili. Otur qızım. Mətn neçə hissədən ibarət olur? Deyil də. Hissələrin adları hansılardır? Giriş, əsas, sonluq. Aferin, 100 xal yaz. Sağ ol, maşallah, maşallah, maşallah. Növbəti siz. Fəndi seçin. Riyaziyyat. Yenə riyaziyyat. Yaxşı olsun, yenə riyaziyyat. Neçənin üstünə 48 gələndə 90 edir? Yuh. Hesablayın. Şifayı hesablayın. Neçənin üstünə 48 gəlsək, 90 eləyəcək. 30. 30 üstünə 48, 78 eləyir. 99. 90-dan 48 çıxıb tapa bilərsiniz. 50. 90-dan 48 çıxıb tap. Hə, 90-dan çıxıb tapa bilərsiniz. Son 10 saniyə. 9. 8. Siz tapdınız? Bəli. Əgər bu komanda sizin sualınıza cavab versə, 100 xal onlara gedəcək. 58. 52. Yox. Yox. Siz cavabladınız. 42. Bunlar özləri tapdı. 42. 42 üstə 48, 90 eləyir. Yaz. 100 xal yaz. Az qalmışdı onlar sizin xalınıza.
Ha, min kal yaz, min yaz. Min kal yaz. Otur. Nöbeti size. Sesin ihtisası. Hayat bilgisi. Aferin. Hayat bilgisinden size maraklı bir sual. Sakin. Hayat bilgisinden ne geçmişik? Ha, neçə okyan var? Geçmiş okyanları. 4. 5 aradan geldi. 4. Adlarını deyə bilərsiniz? İndi okyanı, Atlantik okyanı, Çimal, Bunda okyanı, bir de... Bəlimlərin ən çox işlətdiyi söz var. Səssiz olun deyirlər. Səssiz. Okyanın adı nədir? Səssiz okyan yox. Biz deyə bilərik. Sakit okyan. Yazın. Onlar yazın. Məkələr. Yaz, min xal yazın, onlar yazsın. Siz de 100 yazın da, siz de sakit okyanın adını deyiniz. Bunlar keçdi sizden qabağa. Növbəti sual sizədir. Aziz şagirdlər, Bənövşə komandası. Fəndi seçin. Heç musiqini seçmirsiniz? Musiqi. Musiqi, yaxşı. Dövlət himnimizin bəstəkarı kimdir? Ay sağ ol, yaz 10 min, aferin. 10 min. 10 min ne yaz? 100 min. Hadi 10 min. Bir arkasında 4-0 yaz. 1, 4 min. Bir arkasında 4-0 yaz, ahırda xalları toplayarak. Yaxşı. Növbəti sual sizədir. Fənni seçin. Teknolojiya seçə bilərsiniz, masalsınız. Teknolojiya, yaxşı. Sakit. Gigiyena qaydalarını sadalayın. Bir kağıdı kəsib. Gigiyena qaydaları. Hansı gigiyenik qaydaları sadalayın? Gigiyena? Hı. Mən bunu bilirdim. Əl yürü, əlimizi yürü. Ay sağ ol, əllərimizi yürü, dırnaqlarımızı qırxırıq, çimirik. Paltalarımızı hər gün dəyişdiririk. Səliqəli saxlayın. Afəri, bu komanda cavab verdi. 100 bin xal qazandılar. 100 min xal. 100 min? Yaz, yaz 100 min. Birinin arxasına 5 tane 0 yaz. Növbəti sual sizin. Fənni seçin. Musiqi seçirsiniz. Aferin. Hansı milli rəqsləri tanıyırsınız? Milli rəqsləri. Başqa? Üzündərə var, tərəkəmə var. Var da. Say. Yazın, yaxşı. 100 min də sizə. Siz deyin. İndi rəqsi bizim deyil, axı. Milli rəqsi. Milli odur ki, yəni bizə aiddir. İndi xallarımızı hesablayaq. Yerinizə keçin, mən hesablayım deyəcəm.